159-cu səhifəyə gəldik uşaqlar. 159-cu səhifənin testlərini eləyəcəyik. Choose the compound nouns. Mürəkkəb isimləri seçin. Sand castle, meal time. Qum qalası, yemək vaxtı. Mürəkkəb isimli uşaqlar D variantına götürək. Treatment, müalicə. Wisdom, dərrakə. Bunlar mürəkkəb deyil, düzətmədi. D variantı oldu. İkiyə baxaq. Correct variantı seçəcəyik. Food sayılmır, qarşısında artikl olmaz. Such a tense situation, belə gərgin vəziyyət, düzdür, situation sayılır, təşdir. Such an irritable passion, belə əsəbi xəstə, düzdür, şubar sayılır, təşdir qarşısında ən olar. 2-3, 2-3 yəqin ki, D olacaq. Such a pessimistic man, belə pessimist, bədbin adam. Such a test chocolate sayılır, qarşısında artikul olmaz. Bu da D variantı oldu. They respected each other's opinion about healthy food. Onlar hörmət edələdilər bir-birlərinin fikirlərinə. Opinion fikir deməkdir. Onlar bir-birlərinin fikirlərinə hörmət elədilər. Make up a text. Text quraşdırmaq testidir. Baxaq görək uşaqlar. Walter Raleigh was an English traveller. Birlə başlaya bilərik. His old servant who knew nothing about tobacco suddenly came into the room. Onun, he saw smoke coming, he thought. Bir də başlayaq. When he was American, he learned to smoke. Bax, birdən sonra 8 gələ bilərik. O, Amerikada olanda o öyrənir, amma hindulardan siqaret çəkməyi öyrənir. When he back, he wonder he sat in his room. Məsələn, 3 də gələ bilər, 7 də gələ bilər bundan da, pardon. 8, sonra 7. O, geri gələndə, when he was back, wonder he sat in his room. Bir gün o oturur otağında siqaret çəkir. Room, smoking a pipe. Pipe müşdük deməkdir ama. Pipe müşdük deməkdir. Pipe belə bir şey olmuşlar, müşdük. Əvvəllər siqaret yox idi, siqareti burada qoyurdular, çəkirdilər beləncə, doldurdular. Müşdüyünə siqaret qoyur, çəkir. 1-8-7. His old servant, he knew nothing about tobacco. Onun, 2-in qoyacaqlar da arxasında, onun qoca xidmətçisi, heç nə bilmir siqaret haqqında, suddenly came into the room. Siqaret haqqında heç nə bilməyən birdən otağa girir. 2, deyəsən, Y variantına doğru gedirik. Daha sonra 3. He saw the smoke coming out of his master's mouth. O görür ki, sahibinin ağzından tüstü çıxır. 3. 5. He was frightened. O qorxur. 5. 4. He thought Sir Relay was on fire. O qorxu ki, bəy yanır. 4. He rushed out. O çölə qaçır. Got some water and threw it all over his master. Biraz su götürüb atır ustasının üstünə. Bu da oldu. 6. Demək, Y variantımız doğru oldu uşaqlar. Mətn quraşdırma testi idi. Məhzun növü axtarıq uşaqlar. The British value. Burada məhzun növü 1-2, B plus P2-dir üstümüz. Buna uyğun cümlələr axtaracaq. Bu deyil. Bu da deyil. Pardon, burada sualı fərqli qoyub. Yenə biraz tələsdik. Deyil, hansı cümlələr dəyişdirilə bilməz passiv voice-a? Passiv voice-a uşaqlar tamamlığı olmayan cümlələr dəyişdirilə bilməz. Baxın, Britaniyalılar dəyərləndirir humoru. Bu var. Bu dəyişdirilə bilər, yəni bunu götürməyək. Bizə dəyişdirilməyənlər lazımdır. Louder reduces stress. Gülüş azaldır stresi. Bu da var. Bundan da sonra passiv düzəldə bilərik. Tamamlığımız olduğuna görə passiv düzəldə bilirik. Adult sleep less than babies. Yaşlılar uşaqlarından daha az yatır. Baxın, burada sleep feildən sonra bir tamamlıq yoxdur. Ona görə 3-ü götürək. Yəni bir də 4 olar. Hydrotherapy appeared. Appeared-in onsuz da passiv voice olmaz. Bu. 3 ilə 4 A variantı. Demək 5-ci sualda A variantı oldu. Subjunctive mood uşaqlar 2-ci və 3-cü şərt budaq cümləsidir. Would recover, didn't sleep after the day. If we didn't sleep, our body wouldn't recover. C bəndi. A bəndi də uyğun ola bilərdi, amma mənəcə olmur. C bəndini yazıram uşaqlar. Biz deyil, yatmasaq bədənimiz özünü yeniləməzdi. Biz yatmasaq, bədənimiz yeniləməzdir. We will meet, nəsə, to be good, at olacaq uşaqlar burada yəni ki, at, B variantı doğrudur.
Laurel Club, biz gülüş klubunda görüşəcəyik. To be good at making good jokes. Nancy is good at making good jokes. Nancy yaxşı zarafatlar eləməkdə yaxşıdır. Zarafatlar eləməkdə yaxşıdır. There are laughter clubs, gülüş qrupları, cəmdir uşaqlar. Cəmlə işlənənlər 2-dir, bir də 5-dir. Choose the words denoting people appearance. İnsanların xarici görünüşünü göstərən isimləri seçin. Good looking ola bilər, yaxşı görsənən. Attractive, cazibəli, bu da ola bilər. Handsome, yaraşıqlı, bu da ola bilər. Əsəbi olmaz, pessimistic, xudbin olmaz. 1, 2, 3 doğru cavabınızdır. Ona baxaq. Which goes to bed with a full stomach? Who goes to bed? Bura 3. Kim yatağa gedir qarnı dolu? Diet is the best for me. Which diet is the best for me? Hansı yemək mənim üçün ən yaxşıdır? Do you eat a lot sugary products? Why do you eat a lot of sugary products? Nəyə görə çoxlu qənd yeməkləri, şəkər yeməkləri yeyirsən? Which products are easily to digest? Hansı məhsullar tez həzm olunur, digest? Why you refuse? Who you refuse to have healthy? Burada isə uşaqlar buna heç bir şey qoymayacağım. Burada çünki bunun qarşısına why qoya bilərdim bir də amma do olsaydı. Çünki why do qoysaq yəni düzələr amma deyək ki bu cümlə səhvdir, quruluş olaraq səhvdir. Dedik və bir dənə variantı daha qutardı uşaqlar. Bir sonraki testə seçmək üçün bir sonraki videoya keçirsiniz. Sağ olun.